kendisi kim yerine getirecek? Yine onu göreceğiz biz seninle birlikte. Her Telekom komandası servisi yerine getirir. 12 numaralı voleybolcu Kseni Ivanoviç servisi yerine getirmeldi. İlk hücum şansı Azar Reel'de olacak. Ivanoviç'in servisi Valeri Mehmedov'a kabul etti. Diuk 6. zonadan da egzer bendirir. 1-0 öndedir. Pati Diuk. Strashmina Filipova top meydan çaladı. 2-0 öne geçir. 2 hal fərqiyle Azar Reel. İyi sizledik. Strashmina servisi Liza Samedova kabul etti. Ana Piriyevan zərbəsi. 2 halı Telekom'un 1-2. Həsənova servisi yerine yetirmişdi. Kingdon top oyundadır. Toharnet toxmuş oldu burada 3-1. Fərqi bərpa edir Azər Reel. Tomkom out servis dəyək deyil. 2-3. Zaten Tomkom'un servisleri çok tehlikeli olur rəqib için, ancak bu defa geri dəyək oynayır. Bu voleybolcu Sara Tomkom uzun müddət Telekom'un da şərəfini koruyub. Tayland'dan olan idmançı. Ana Piriyeva Valeriya Məmmədova qəbul etdi. Kingdon'un zərbəsi dəyəkdir. 4-2. Kingdon, Filipova, Nulşteynova birinci templo hücum alınır. Koyeva zərbəsi dəyikdi, xal qazandırır. Üç-dörd. Tomkom, Diuk. Top oyunda kaldı Valeri Mehmedova. Tomkom, Toharnet birinci teple dəyikdi. Hücum 5-3. Xoşdur Toharnet bu cür hücumları. Valeri Mehmedova kənardadır. Bloku gücləndirir Bülent Karslıoğlu. Ve Toharnet servis yenilecek. Adətən onda servisleri təhlükəli alınır. Filipova, Nulşteynova. Hacina Bayramova toxundu. Tomkom. Cuk. Top meydan çıladı. 6-3 oldu hesap. Toharnet'in servisi. Filipova. Ana Yulian Piriyevan zərbəsi qeyri dəyik 7-3. Time out götürür Zoran Qayış.
İlk time out'ıydı bu, Giles götürmüştü. Toarnet'in servisi. Kabul yine de yakış değil. Filipova, Tomkom, Adina Bayramova topu tora vurur. 4-7. Koyeva servisi yerine yetecek. Out. Serviste serv. 8-4 tehlike fasıla. Tehniki fasıla bitti. 8-4. Yine de kabul yaxşı değil. Hücum imkanı keçir Azarveli komandasının tərəfinə. Bugün həm də nominal olaraq ev sahibidir. 9-4. Hələlik oyunu yaxşı alır Azarveli. Telefonda isə əksinə biz bunu görmürük. Filipova, Nolşteynova, Səmədova. Yenə də xal qazanma imkanı var. Straşimiran zərbəsi blok yaxşı oynadı bu dəfə. Adina Bayramova və blokdan top Miran Sandı üz mərkəzində yerə. Filipova. Apriyeva zərbəsi dəyikdi. Arxadan, birinci zonadan dəyik zərbə. Servis yerinə yetirilir. Valeriya Məmmədova qəbul etdi. Adina Bayramova zərbəsi. İvanovi toxunur, topa kənara gedir. Filipova, Nurşteynova birinci tempo hücum dəyikdi. Mərkəzdən hücum, Alyona Həsənovanın zərbəsi. 7-ci xalıdır bu. Yalnız 6-cı xalıdır bu. 6-11. Azina Bayramova, Filipova zərbəyə blok yaxşı alır bu zərbənin qarşısını və 12-6. Filipova yenə də qəbul yaxşı deyil. Kingdon bu dəfə Filipova normal qəbul edə bildi. Səmədova və Straşimiradan kənara gedir. 7-12.
Ardıcıl səhvləri var servislərdə. 7-13. Tomkom servisi yerini yetirdi. Filipova. Səmədovanın zərbəsi blokdan altı gedir. 8-13 oldu hesab. Ana Pirieva. Valeri Məmmədova qəbul etdi Tomkom. Ziyukun zərbəsi blokdan kənara gedir. Çatdırır blok. Sadəcə olaraq Azərreylin xeyrinə işləyir blokdan dönən toplar. 14-8 oldu hesab. 6 xallıq fərq var. Kingdon, Filipova. Səmədovanın zərbəsi. Top blokdan antenə dəydi. 9-14. Kingdon, Tomkom ve yine de Tovarnet birinci tempələ xal qazandırır komandasına. Mərkəzdən qurulan hücumlar 15-9. Top oyundadır. Koyova, Muhuşteynova, Səmədovanın zərbəsi out. Toxunuş da yoxdur. 16-9. Texniki Tayvan 16-9. It's second technical timeout and the score is as a 16-9. Azerbaycan Şampiyonatı, Voleybol Azerbaycan Şampiyonatı ülkemizin en güçlü, en maraklı şampiyonatıdır. Hiçbir şampiyonatta bizim voleybol şampiyonatında olduğu kadar Avrupa Dünya Seviyesi 4 güçlü komandamızla 4'ünde Avrupa Kubukları yarışlarında layıkınca çıkış edirlər, ölkəmizi layıkınca təmsil edirlər. İndi bu oyun da canlı yayımlanır və çoxsaylı idman əməkdaşları bizim oyuna baxırlar. Mən də fürsətdən istifadə edib bugün məni təbrik etmiş çoxsaylı tamaşaçılara, idman əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bitti timeout, Tornet servisi yerinə yetirəcək. Liza Səmədova üstünə. Və arxa xəttdən, bir qədər geridən İvanov üçün zərbəsi dəyiqdir. 9-16, 10-16 daha doğrusu. Koyova. Tomkom, Strašimira Filipova. Daha bir hücum Azərreylidən Diuk. Zərbə dəyiqdir, 17-10. Filipova qəbul edir. Ana Priyevan zərbəsi qeyri dəyə qalındı, 18-10. O birinci set əldən gedir deyəsən artıq telefon üçün. Timeout götürür qayıç. 18. Timeout by Telecom.
Azzurra Kocetek. Acabó Kocetek, Rome libera. Rome libera. Vitti. Bitti time out. Servisi yönetilir. Fatih Diouk. Ve daha bir hal kazanır. Daha bir hal kazanır indi. Azerrail voleybolcuları 19-10 ettiler hesabı. Top oyundadır Kingdon. Adina Bayramova bu defa tora vurdu topu. Göre biraz fergi azaldabilecek mi? Telekom komandası Strashimiran zərbəsinin karşısı alınır. Muştaynova, Ana Piriyeva blok ayalı oynadı. 20-11 oldu hesap. Adina Bayramova, Filipova kabul edir. Muştaynova, blok, Duke. Tomkom, Adina zərbəsi out'a gedir. Top toxunuş da yoxdur. 12-20. Out servis dəqiqə yetirilmədi. 21-12. Artık 4 dəfə səhvə yol verib servisdə Telekom. Filipova. Səmədova. Top kənardadır blokdan bəli. 13-21. Alyona Əsənova servisi yerinə gedir. Adina Bayramova üstünə Tomkom, Toarnet bu dəfə birinci dəfələ hücum bir nəticə vermədi. 14-21. Yenə də Adina üstünə. Səmədova, Adina Bayramova. Kingdon. Top belki de çıxırdı orada. Ancak hücum qurma olar indi. Nuşteynova, Səmədova zərbəsi, Fatih yaxşı oynayır. Kingdon və blok. 15-21. Time out götürür Bülent Qarslıoğlu. Time out, Telekom 15-21. It's time out by Telekom. The score is 21-0, 15 Telekom. How is it important? Okay? Hey, we can't take a playoff. Let's go, one goal, Heidi. Go. Ardıcıl 3 hal Telekom'dan Bülent Qarslıoğlu ilk time-out uyğundan istifadə etdi. Alyona Əsənova servisi yerinə yetirəcək. Yenə də Adina üstünə Tomkom. Kingdon və yenə də blok. Ana Piriyeva 16-21. Fərq 5-ə indi.
Alonan servisi out. Cüzü farkla kenara gelir. 23-11 kadar rahat takır. Şimdi Azarel. Tomcom. Hey sizleri Tomcom'dan ölü zonaya gönderdik topu. Birbirlerine arkayınlaştılar. Burada 23. foul. LG2 birinci sette artık her şey meyalındı. Bu defa Filipova kabledir. Oluştayın var. Lize Semedova ve blok. Fatih Yuk 24-16. Semedova kabulde sefer verdi. Rahat hücum kurmak imkanı. Cuk ve bu da 25. fal. 25-16. İlk sette çok rahat bir galibe kazandı Azerrail. İlkte bu ardıcıl 4 setti ki Azerrail telefonu mağlup edir. Evveler smash servisler yerine getirirdi. Bu defa çoktan bir atak bunu etmir. 1-0. Önde de telekom komandası. Orta gönderir topu. Serviste yerine getirilmedi. 1-1. Hesap beraberleşti. Diriyevan zərbəsi dəyəkdir. 2-1. Telekom yenidən öndədir. Özü yerine yetirir Ana Piriyeva servisi. Valeri Mehmedova. Tomcom. Ve hesap beraberleşti. 2-2. Sara Tomcom servisi yerine yetirdi. Filipova kabulda sef 3-2. Tomcom, Filipova. Ana Piriyevan zərbəsi 3 olur hesab bərabərləşdirir Telekom. Səmədova servisi yerinə yetəcək. Səmədova, Bayramova, Tomcom və səhv var burada. 400 Telekom önə keçir. Yine deyelim ki Acinan üstüne göndereceği topu. Elizabeth Semedova. Verbele de oldu. Tomcom. Kingdon. Rahat hücum kurmak imkanı yarandı. Azerbaycan için. Tufa Semedova arifetle yakışı oynayır. Nusteynova. Ana Kligen'in zərbəsi. Elə de yakışı alınmır. Tomcom. Filipova. Koyeva. Aşırma zərbə. Ve top meydançada yere düştü. 5-3. Out. Kenarda da top. Daha bir hal kazanır. Telekom 6-3 oldu hesap. Ve time out. Ne stiže, ko je prebacio pravo lagano.
tactica, qual è la tattica veloce, l'ada in grado, l'ada trassa. Adesso. Vai, vai, vai!6-3 Telekom'un üstünlüğü var. Semed Ava servisi yerine getirecek. Arbuzul 4 Hal Telekom'dan. Yine değin yeri. Adina üstüne. Duke. Filipova. Ustaynova. Serbenga. Stavva. Mümkün oldu. Toa Arnett. Yakşı oynayır blokta. Duke. Ve Toa Arnett. Hemşe oldu. İkin ve buradadır. Üçüncü zonada. Kal kazanır. 4-6. Kingdon, Filipova, Molsteinova, zərbə elə də yaxşı alınmır İvanovicin zərbəsi. Adina çətin vəziyyətdən çıxdı, 5-6. Kingdon, para vurur topu, 7-5. Koyova servisi yerine getirecek. Out. O da sefer yol verdi. Yaxşı oynayır. Ve top meydançada Alona Əsənova dəyik zərbə 8-6. Time out. Timeout'un son saniyeleri 8-6 Telekom'un üstünlüğü var ikinci sette. Molsteinova servisi yerine getirir. Adina Bayramova, Tomkom, Duke, Blok, zərbənin qarşısını aldı Molsteinova. Ana Piriyeva və orada da Strashimir Adina Bayramova bloku 7-8. Out. 9-7. Adina Bayramova, Tomkom, blok zərbənin qarşısını aldı, Filipova, Duke, tora vurur topu, 17.
Valeri Mehmedova, Tomkom, Filipova ve daha bir defa blok yaptı Onyi. 11-7. Daha bir time out götürür Bülent Karstoğlu. Ivanovic 11-7'de hesap servisi yerine getirdi. Valerian üstüne. Ve daha bir foul. 12-7. Bu defa Buakaye. Meydan çalardı Duke'un evesine. Ne Acuna Bayramova. Teyik kabul, teyik hücum. Sekiz on iki hesap. Acuna servisi. Filipova serfe yol verir. Valeri Mehmedova, Tomkom, Strashimira Filipova. Ve 13. hal. 13-8. Valeri Mehmedova, Tomko, Kingdon zərbəsi, blok yaxşı oynayır. Yenə də Kingdon bu dəfə zərbədə idi. Ksenia Pozniak servisi yerinə yetirəcək. Filipova. Anan zərbəsi dəqiq alınır, çünki bloku da çaşdırmışdı burada Milsteinova. Tək qalmışdı Kingdon. 13-9, 14-9 daha doğrusu. Servis təsəf, Ana Piliyeva'da 10-14. Tomkom, Semedova kabul etti. Ana Piliyeva zərbəsi 6. zonadan 15-10. Fərqi yeniden bərpa edir Telekom. Semedova servisi yerine yetecek. Out. Kara getdi. 11-15. Çoxlu səhv var servislərdə. Vallahi düzdür, səhv oldu 2 dəfə. Bu da rahat xal qazanmağa imkan verir rəqibi. Tomkom. Acina Bayramova zərbə dəyirdi. 12-15. Fərq 3-ə indi. Bu da bütün
attı ve time out'u Gajic götürür. De hesap. Filipova kabul yine de yaxşı deyil. Kingdom Filipova. Birinci temple hücuma alınır. Gabriela Koyva. 16-12 time out. İkide hesap. Koyeva servisi yerine getirdi. Bayramova özü zərbə endirəcək. Toxunuş da var orada. 13-16. Eysizliği Arnett'ten 14-16. Yine de yeni yere Semedova. Birinci temple hücum B'ye gidiyor bu defa. 17. Hala kazanır. Acina Bayramova səhvə yol verdi. Hüsteynova aşırma zərbə alınır. Tomkom Ziyuk və top meydan çıxardı. Ziyuk'un servisi Filipova. Bu dəfə də birinci temple hücum. Alonir Kingdon, Ladina Bayramova. Səmədovanın zərbəsi. Toxunuş yoxdur. 16-17. Yavaş yavaş çatır Azərrey. Cuk Səmədova qəbul etdi. Blok yaxşı oynayır. Hesabı bərabərləşdirmək üçün imkan var. Tomkom. Kingdon toxunuşda oldu orada. 17-17 hesab bərabərləşdi. Time out.
bütün timeout uygularından istifade olundu. Bu sette daha timeout olmayacak. 17-17 de hesap ve Fatih Cuk servisi yerine getirir. Semedova birinci temple hücum bu defa D'ye gidiyor. Tora da D'ydi, bir kadar çarştırır. 18-17 oldu hesap. Ivanovic servisi yerine getirmeli. Hazina Bayramova. Hücum imkanı keşke Telekom'un tarafından Muhuşteynova. Anan zerbesi değildi. 19-17 maksimal şekilde istifade etti bundan. Bu fırsatten. Ivanovic. Hazina Bayramova. Kabulda səhv ve daha bir xala Leona Əsənova. Növbət xala kazandırır 20-17. Neyda Cinaş, ne Tomko. Hazina Bayramova bu defa zərbəsi dəqiqə alır. 18-20. Natalya Valentin meydançaya daxil olacaq. Servisi de yerinə yetirəcək. Libero kimi də oynamağı bacarır. Oyun qurucusu kimi də oynamağı bacarır Natalya Valentin. Servisi yaxşı adlandırma olar. Valeriya Məmmədova hücumu için güzel imkan var ve alınmış. Valeriya Məmmədova, Tom Kong, Kseniya Pozniak. Ve 21-10 Zihal. Hazina Bayramova, Tom Kong. Kingdon'un zərbəsi dəyirdi. 19-21. Pozniak servisi yönetecek. Səmədova arxı xəttdən dəqiq zərbə endirdi. 22-19 etdi hesabı. Bayramova. Kingdom. Toxunuş da var idi orada. Tora. Ona görə də daha bir xal qazanır. 23-19. 4 xala qalxdı fərq. Servisdə növbəti səhv. Telefonla.
Hong Kong servisi yerine getirecek. Ve bu defa da Gable'da sert Telekom komandasından 21-13. Değişiği diyebilir Telekom'un hayatında. Beyaz Aliyeva kabul etti. Valeri Mehmedova. Ve daha bir hal. 22-23. Ve daha bir halk Hong Kong'dan 23-23. Hesap beraberleşti. Hong Kong. Bu defa Beyaz Aliyeva normal kabul edebilir. Semedova zerbesi. Valeri Mehmedova. Elonier. Ve Hal Telekom'un da 24-23. Semedova servisi yönetici. Adina Bayramova'dan sef, nöbeti sef Adina'dan. Ziyuk. Paraleli oyunda kalır. Kesir üstünlük Azer Reylin tarafına. Tornet. Ve galibiyet Telekom'undu. 25-23. Üçüncü set başlıyor. Servis yerine getirildi. Adina'ya da top kenara gelir. Bir spesabil öndedir. Azer Telekom komandası. Üçüncü setin ilk halini onlar kazanırlar. Kingdon zərbəsi kənara getdi. 2-0. Adina üstüne yine de Tonkom, Strashimira, blok yaxşı oynayır, ancak Valeri Mehmedova da el oynayır. Kingdon, aşırma zərbə, top oyundadır, Filipova, Ana Pirievan çıxartı zərbə mövqeyinə, yenə də blok el oynadı. Semedova, Adina zərbəsi və üçlü bloku yarar Adina burada. 1-2. Filipova, diğer Filipova kabul etti. Semedova ilk zərbənin qarşısı alınır. Tornet zərbə dəyirdi. 3-2-2. Bərabərləşdirir hesabı Tornet. Hazırlayın 3-1 etti. Hesap değişir. Səhvə yol verilmişdi orada Adina Bayramova. Tom Tom Duke'un aşırma zərbəsi çox hündürdən getdiyinə görə ancaq çatmırlar. 2-3. Tom Tom servisi yerinə yetəcək.
Nutsara Tonko hesap 2-3'tü. Semed Alan üstüne Muhuşteynova birinci temple hücum. Kabul Kingdom ve bu defa çatma mümkün olmadı. 3-3 hesap beraberleşti. Tonkong, Filipova. Yine Gable. Yaxşı deyil, sözsüz ki. Ve burada Toarnet səhvə yol verir. 4-3 oldu hesab. Ana Piriyeva servisi yönetecek. Nazina Bayramova, Tonkong. Kingdon zərbəsi dəyirdi. 4-4. Servis özü yerinə yetirir Kingdon. Filipova. İvan üçün zərbəsi və 5-4. Semedova. Tomkom'un ötürmesi Kingdon. Filipova çatma mümkün olmadı. Hesap beraberleşir 5-5. Qəbul ötürmə də səhv var burada. 6-5 Azərbaycan önə keçdi. Toarnet servisi yerinə yetirir Jessica Toarnet. Out. 6-6 hesab bərabərləşdi. Gabriela Koyeva topu oyuna daxil etməlidir. Adina üstüne Tonkong, Strashimira zərbəsi. 3-cü zonadan dəyik, zərbə 7-6. Fatih Diuk. Səmədova. Ana zərbəsi top meydan çıxardı. Hesab yenidən bərabərdi 7-7. Oluşteynova. Adina Bayramova. Tomkom geriyə. Fatih Diuka. Elə yaxşı alınmasa da. Sən halda bu xaldı. Və 8-7 texniki fasilə.
8-7 de hesap. Acına Bayramova servisi yerine getirir. Filipova. Steynama birinci temple hücum. Ve out'a gösterir. Topun out'a gittiğini gösterir. Yan Fert hakimi. Hesap beraberdi. 8-8. Ivanovic, Tomkom, Ciuk, top oyundadır. Filipova, Ana Piriyeva'nın zərbəsi. Bakı Ciuk yaxşı oynayır. Səmədova, toxunuş yox hakim etkilincə. 9-8 yenidən Azərbaycan önə keçir. Strašimira Filipova, Semedova. Filipova. Ana Piriyeva bu oxta əl oynadı. Çətin vəziyyətdən çıxartdı komandasına. 9-9. Alyona Həsənova servisi yerinə yetəcək. Alt. Kənara vurur topu. 19. Tomkom. Mutsara Tomkom servisi yerine getirmeli. Filipova, Semedova. Ana zərbəsi hesab bərabərdi. 10-10. Bərabərliyi var. Ana Piriyeva out. Ardıcıl iki səhv servislərdə. Alyona Həsənovadan, indi də Ana Piriyevadan. Servis yerinə yetirə bilmədiyi də udmağa çatırdı. Və daha bir səhv. 10-12-10. Time out. Bitti time out. 12-10 hesap. Filipova, Mulsteinova ve Gabriele Koyeva. 11-12. Adina Bayramova, Tomkom, Ciuk. Blok zərbənin qarşısını aldı. Və bu dəfə deyəsən heç bloka dəyməyib. Bəli, hesab bərabərdir. 12-12. Ayo bu Adil Bayramova. Yox, dəymədi orada tavana top.
Duke. Duke'un zərbəsi dəqiqdir. 13-12. Tornet servisi yerine yetirməlidir. Arnett out. 13-13 hesap bərabərləşdi. Koyova servisi yerinə yetirməlidir. Yəni Adina Bayramova üstünə çalışacaq göndərsin o da. Tora vurur topu Azərbaycanlı Gabriela Koyova. 14-13 4-cü səhvdir bu setdə telefondan. Fatih Cuk topu oyuna daxil edəcək. Filipova, Nunsteynova, aşırma zərbə, düşür topu artıq meydançıda yerə. 14-14. Bərabərləşdi hesab. Adina Bayramova, Tom Kingdon'un zərbəsi dəyirdi. 15-ci xala Azərreyli qazanır, 15-14. Adina Bayram. Nolşteynova, Fatih Cuk, imkan var. Daha bir xal qazansınlar, ancaq ələli yalınmır. Nüşteynova. Ana Piriyevan zərbəsi Acino'ya deyərək kənara gedir. 15-15. Bərabərləşdi hesab yenidən. İvanoviç top oyuna daxil edəcək. Adina Bayramova, Cuk'un zərbəsi, top meydan çıladı. 16-15, texniki timeout. Man, you stay here. You know, okay. Position for rotation for. Odina, you know, you, Odina Diego now. You remember? Не можешь, давай, раз, два, и в следующий раз, когда будешь, если девятый номер по диагонали будет принимать на его, а у нас противник не принимает девятый номер. Вот там, смотри, это и бук на девятый номер. Давайте уменьшим наши ошибки. Это 20-15 для нас. Давай, давай. Hesab Strashimira Filipova topu oyuna daxil edəcək. Səmədova səhvə yol verdi və daha bir xal qazanır. Nazir Reyl 17-15. Time out gösterir Skyç. Thank you.
bitti. Time out. Servis yerine getirildi. Semedova çatın vaziyetten çıktı. Özel eserfi o vermişti kabul zamanı. 16-17. Kristina Yakubova. Meydan çaladı. Servisi de yerine getirecek. Adina Bayramova. Valeriya Mehmedova. Kingdom. Hesabı beraberleştirmek için güzel imkan yaranır. Semedova'nın zerbesi. Top meydan çada yere düşüyor. 17-17 hesap beraberleşti. Bu defa Bülent Kaslıoğlu getirir time out'ı. Boğakaya meydan çaladı. Ve Yakubova topu oyuna dahil edildi. Boğakaya kabul etti. Tomko'nun yaptı oynuyor burada. 18-17. Tomkom, Filipova, Nusteynova. Ama onun zerbesinin karşısına alırlar. Bloktaki voleybolcular. Puan Ahmet meydançada olan da blok yakışı oynuyor Hazar Reyv'de. 17-19. Daha doğrusu 19-17. Tomkom'un servisi. Beyaz Elye var. Ana'nın zerbesi. Bu defa top Valerian sinesine değir. Son 8-19. Ana Piriyev özü yerine getirecek servisi. Vakae, Tomkom ve Toarnet. 20-18. Kingdon, Beyaz Aliyeva, Nusteynova. Ana zerbesi değdi. Elizona'ya topu gönderir. 19-20. Adina zərbəsi Filipova çaşdı burada. Əks tərəfə gedir. 21-19. Tovarnet. Semedova. Aman zərbəsi dəyirdi. 20-21. Koyova. Tomkom.
Duke top oynadı. Nusteynova ana topumuz yoktu. 22-20. Valentin top oyunu aferdi. Hüseyin'e Pajnak'la meydan sıraladı. Bloku güçlendirir Bülent Karslıoğlu. Samedova. Filipova. Adina Bayramova. Blokta oyun 21-22. Nusteynova top oyuna dahil eder. Hazina Bayramova, Tomkom, Strashimira top oyunda da. Ivanović daha bir zerbe ve kenara vurur topu. Bu cür fırsatten istifade edebilmedi. Adina Bayra hesabı beraberleştirmeye için güzel imkan var idi. Filipova, Nusteynova birinci temple hücumu da ve D'ye gidiyor. Alona Esenova'dan. 22-23. Time out götürür. Bülent Karslıoğlu. Bitti time out. Servis yerine getirilir. Valeri Mehmetova, Tomkom. Kingdon, Filipova'ya oynuyor. Tomkom. Kleger. Hücum imkanı yeniden. Azerbaycan'ın tarafındaydı. Filipova. Daha bir defa Filipova ve bu defa zerbesi de gidiyor. 24-22. Strashimira Filipova topu oyuna dahil eder. Semedova. Lizan zerbesi bloktan kenara gitti. 23-24. Set boldu. Fal kazanma imkanı. Alona Esenova topu oyuna dahil edecek. Valeri Mehmetova. Tomkom. Düşük topa gitti onu ya. 25-23 Tomkom kazanır son falan. 2-1 Azeril öndedir. Bitti time out. Servis yerine getirildi Filipova. Ve İşkal Telekom'undu. 1-0. Yok topu oyunda da hakim fikrince Azerbaycan kazanır İşkal'a. Bir sıfır.
Hong Kong servisi yenilecek. Filipova, Semedova, Valeriya Mehmedova'ya değer top. Tehlike ana gelir. 1-1. Acina Bayramova. Blok zerbenin karşısına aldı. Semedova'ydı orada. Duke. Semedova ve blok yaptı oynuyor. 2-1. King de top oyuna dahil edecek. Semedova. Kabul elə də yaxşı deyil. Ana zərbəsi top meydançıdadır. 2-2. Adina Bayramova, Tomkom, Toarnet blok əla oynayır. 3-2. Öne keçdi Telekom. Ana Piriyeva. Out. Kenara getdi top. 3-3 hesab bərabərləşdi. Toarnet top oyuna daxil edəcək. Filipova. Semedova zərbəsi. Toarnet yaxşı oynayır, daha bir hücum. Toarnet Adina çatdırdı özünü. Filipova. Ana zərbəsi dəydi. Kənara gedir top. 4-3. Toarnet servisi yerine yetirməlidir. Out. 4-4. Hesap bərabərləşir. Semedova. Adina üstünə. Tomkom. Duke. Top oyundadır. Nursteinova. Birinci tefli hücum. Ve 5-4. Telekom öndədir. Semedova, Tomkom, Adina zərbəsi. Daha bir xal qazanma imkanı var idi, xeyir, mümkün olmadı. Ivanoviç, 5-5. Hücum şansı indi. Azərbaycanın tərəfindədir. King'dən və belə də oldu. Öndə də Azərbaycan. Altı-beş. Filipova. 6-6. Hesab bərabərləşdi. Koyova. Mehmedova.
Brashimira 7-6 yeni öne geçir. Azarril. Adinan servisi Filipova. Yine de kabul yaxşı değil. Bugün Filipova oyun qurucusuna topu ötürə bilmir. Şloktan kenara getdi top. 7-7. Hesap bərabərləşdi. Hacina Bayramova, Tomkom, Strashimir zərbəsi 8-7. Texniki fasilə öndə yollanan Azər Rail. Texniki fasilə bitdi. Strashimira servisi yerinə yetirəcək. Səmədova. Zərbə dəqiqdir. Alyona Həsənova. Hesab yenidən bərabərləşir. Siz deyirik 9-8 öne keçdi Telekom. Ne time out götürür Azər Rail. Bülent Kaslıoğlu timeout uyğundan istifadə edir. Ivanovic servisi yerinə yetirəcək. Tomkom. Top oyundadır. Daha bir xal qazanma olar. Anan zərbəsi və 18 az Telekom 2 xallıq fərq yaratdı. Ivanovic'in servisi. Adina Bayramova, Tomkom, Kingdon, yaxşı hücum gördüler. Tovarnet əla Allah'tır burada bloku. 9-10. Nutsara Tomkom. Səmədova qəbulda səhvə yol verdi, onun hesab bərabərləşir.
Tomkom, Beyaz Aliyeva, Ana zərbəsi blok, Kingdon 11-10. Ardıcıl 3 xal Azərreldən. Səmədova. Ana zərbəsi top Kingdon başına dəyərək kənara getdi. 11-11. Alyon Ersenova, Adina Bayramova, Tomkom, blok ayalı oynadı burada. 12-11. Telekom yeniden öne geçer. Valeri Mehmetova, Tomkom, Duke. Blok zərbənin qarşısını aldı Beyaz Əliyeva. Səmədova top meydançıda artıq yerə dəymişdi. 13-11 Telekomdan ardıcılıydı 3 xal. Və 2 xallıq fərq yaradır. Alyona Əsənova yenə də Adina üstünə. Valeriya Məmmədova, Beyaz Əliyeva, Nurşteynova. Adina'dan top kenara gelir ve 14-11. Time out götürür Bülent Karslıoğlu. Bitti time out. Alyona Əsənovanın servisi. Yine de Adina üstünə. Kingdon top oyundadır. Nurşteynova ana zərbəsi blokdan meydan çalan kənarında yerə düşür. 15-11. Alyona Əsənova servisi yerinə yetirəcək. Hər iki time out uyğundan istifadə edib artıq. Yenə də Adina üstünə. Və burada Beyaz Əliyevan əlinə dəyir. Top kənara getdi. 12-15. Beyaz Əliyeva. Ana zərbəsi dəyirdi. 16-cı xal və texniki fasilə. Valeriya Məmmədova, Tomkom, Toarnet top oyundadır. Məncə rəqib zonaya yetdi, bəlkə toxunuş da oldu burada Toarnetdən. Adina Bayramova, Fatih'un zərbəsi və 13-16. Topu oyunda axır etməlidir. Beyaz Əliyeva, Nurşteynova. Ana zərbəsi blok yaxşı oynayır. 14-16.
Filipova kabul etti. Semedova, Azina Bayramova, Tomkom, Kingdon zərbəsi və Klegerdən top kənara gedir. Daha bir xal 15-16. Yəni timeout götürmək nə deyil, sadəcə o dəyişiklik etdi. Toarnet. Beyaz Əliyeva. Səmədovanın zərbəsi Tomko məhəl oynayır. Kingdon. Kleger. Və burada Mıxıl Üsteynova dəyək oynadı. 17-15. Səmədova servisi yerinə yetirəcək. Azina Bayramova, Tomko. Vatidiyuk, Səmədova. Ana zərbəsi, Tomko. Kingdon. Birinci təmplə hücum alınmış. Diyuk, Səmədova yaxşı oynadı. Filipova. Blok zərbənin qarşısını aldı Filipova. Daha bir zərbə vurmaq lazımdı indi. Valeriyadan getdi kənara. Çatmır Azina Bayramova. 18-15. Çox gərgin bir mübarizənin şahidi olduq. Bu 33-cü xal. Səmədova. Azina Bayramova. Orada ikili toxunuş var Fatih Diuk'dan. 19-15. Səmədova servisi yerinə yetirəcək. Top meydan çaladı. 16-19. Natalya Valentin topu oyuna daxil etməlidir. Filipova. Bugün Filipovanın qəbulları yaxşı deyil. Out. Kənara getdi. Toxunuş da yoxdur. 17-19. Fərq 2-yə inir. Valentin topu oyuna daxil edəcək. Bu dəfə də Filipovanın üstünə çatmış. Yox, çatıb. Və daha bir xala Azərreyldən. 18-19. Bir xal oldu fərq. Bir xal oldu fərq. Və komissar indi hakimi yanına çağırır. Görə indi nəticə necə olacaq, hansı qərarı verəcək. Baş hakimin yanına gəlir. Ola bilər ki, fikir dəyişilsin onda. Orada qərar, komissarın hüququ var. 19-18 hesab. Mübahisəli top göstərir. 17-19. 19-17 daha doğrusu. Mübahisəli top yenidən vurulacaq. Yenidən servisi yerinə yetiriləcək. Natalya Valentin.
Valentin servisi Filipova serfe yol verdi. Hücum imkanı geçirildi Azerbaycan tarafına. Adina bundan istifade etti. 18-19. 1'e indi fark. Valentin topu oyuna dahil eder. Out. 20-18. Fergie yine ikili. Koyeva. Servisi yerine getirecek. Adina Bayramova. Valentin ötürmesi ve Adina zərbəsi dəqiq alınır. 19-20. Servisi yerine getirir Adina Bayramova. Filipova. Rəqib zonada toxunuş yoxdu. Hakimin fikrincə 20-20 hesab bərabərləşdi. Filipova. Anna Kleger 21-20. Tomcom, Hedans Valentin, toxunuş var, kenara getdi, 21-21 hesab bərabərləşir. Strashmira topu oyuna daxil edəcək. Mulsteynova, ana zərbəsi dəyəkdir. 22-21. Ivanović servisi o yerine getirecek. Buakaya çaktırdı özlü topa. Ha, blok ayalı oynayır burada. 23-21. Buakaya, Valentin, Arnett'in zərbəsinin qarşısını Filipova yaxşı alır. 22-23 oldu hesab. Mutsara Tomcom servisi yerine yetecek. Filipova. Toxunuş var 24-22. Setball. Tiebreak'e gidebilir oyun.
Hong Kong, Kingdom, Blok, Natalya Mehmedova'ya, Valeria Mehmedova'ya değer ve 25-22 hesabıyla galebe kazanır Telekom bu sette. Ivanovic servisi yerine getirir. Hadina Bayramova. Duke Zerben karşısına alır. Out. Tokunuş yoktu. 1-0 Telekom öndedir. Ivanovic, Valeria Mehmedova. Ana zərbəsi deyildi, 2-0. Telekom 2 xallıq fərq yaratdı dərhal. Başlayan kimi set. Valeri Mehmedova üstüne, Tom Kong, Kingdom, bu defa zərbə dəyirdi. 3-2-1, 1-2 daha doğrusu. Strashmina Filipova. Semedova. Filipova, Tom Kong, Tom Arnett, burada tokunuşa da ihtiyacı olmadı, 3-1. 2 xallıq fərqi yeniden bərpa etdi Telekom. Tora vurur topu. 2-3. Filipova. Ana aşırma zərbəsi Tom Arnett imkan vermədi. Hesab bərabərləşir 3-3. Alta gedir bloktan top. 4-3. Telekom yeniden öndədir. Ana Piriyeva servisi yerine yetecek. Adina Bayramova karşıladı. Fatih Duke'un zərbəsi Filipova yaxşı oynayır. Tom Kong, Adina ve Fatih Duke bloktan kenara getirdi top. 4-4. Filipova. 6. zonadan Valeria Mehmedova. Bu defa Kingdon 6. zonada, bu defa Filipova. Diğer libero. Semedova zərbəsi dəyirdi. Diagonal zərbə 5-4. Telekom yeniden öndədir.
Adina Bayramova, Tomkom. Adina zərbəsi, top meydan sıradı. 5-5. Koyevaya. İtirazını bildirir burada Zoran Gajic. Blokta düzgün oynamadığına göre. Birinci gösterir. Bir işaretini Muhsteynova birinci zonanı. Yani orada da Kleger olmalıydı. Ancak kabul yaxşı değil. Hatsiciuk bloktan kenara geçti. 6-5. Time out. Bitti time out. Jessica To Arnett servisi yerine getirdi Filipova. Ivanovic'in zərbəsi. Top meydan sonra 6-6. Gabriela Koyevalı topu yer meydan içine daxil eden. Adina Bayramova. Kingdom. Artık hatta Lidl Səmədova yaxşı oynayır. Ana zərbəsi. Toxunuş var. Bəli var. 7-6. Telekom yeniden önü keçir. Koyeva. Adina Bayramova. Straşimira Filipova. Koyeva həm yerlisini, həm vətəninin zərbəsinin qarşısını ala bilmədi. Natalia Valentin meydançadadır və servisi yerinə yetirəcək. Qəbulda səhv var. Səmədova. Valentin. Adina Bayramova. Kleger. Yaxşı oynayır Ana Kleger. Və dəqiq zərbə diaqonal İvanovicdən. 8-7. Texniki fasilə. Komandalar meydançada yerlərini dəyişirlər. Hüsteynova. Yerini yetirməlidir. 8-7. Bir xallıq üstünlüyü var. Telekomon. Adina Bayramova. Kingdon zərbəsi dəyirdir. 2 xallıq fərq. Bu artıq çox təhlükəli ola bilər Azərbaycan üçün. Time out. Bitti time out. Steynova servisi yerine yetirecek. 9-7 Telekom öndedir. Valeriya Məmmədova qaybulu yaxşı deyir yenə də. Kingdom. Və 6-cu zonadan dəqiq zərbə indirə bildi. Halbuki fərqi artıra bilərdi Telekom. Valeriya Məmmədovanın qaybulu yaxşı deyildi. Adina Bayramova servisi yerine yetirecek. Səmədova, Muşteynova, blok əl oynayır. Straşimira ilə Kingdom. Hələlik bu dəqiqələrdə qəhrəmandır Kingdom.
9-9 timeout. Bu defa Gajic götürür. Acına Bayramova. Filipova. Birinci temple hücum. Eski bir netice vermedi. Kingdom. Filipova'ya değer. 19. 19. 5-7 edecek Gajic. Petrovic. Meydançaya dahil olma oldu. Hazırlaşıyor. Acina. Semedova. Ana zərbəsi yenə də blok. Yenə də Strashvira. Seriya Pajnakla birlikdə 11-9. Dəyiqdi bu dəfə zərbə, diaqonal zərbə İvanoviçdən 10-11 oldu hesab. İvanoviç topu oyuna daxil edəcək. Valeriya Məmmədova, Natalya Valentin, Strashvira zərbəsi dəyə gidir. 12-10. Bəyaz Əliyev o meydançaya daxil olur. Filipova, Səmədova. Liza zərbəsi o Valentindən top kənara getdi. 11-12. Strashvira kənardadır. Kseniya Pozniak, To Arnold meydan çıxardılar. Vuakay da oyundadır. Qəbul gücləndirilir. Natalya Valentin, Kingdom Block və 12-12. Ana Piviyeva hesabı bərabərləşdirdi blokda. Time out götürür Bülent Qarşılıoğlu. Hesab bərabərdir. Kristina Yaqubova topu oyuna daxil edir. Buakayenin üstünə Valentin Toarnet. Yenə də birinci temple. Hücumların qarşısını ala bilmir telefon. Mərkəzdən üçüncü zonadan 12-12. 2 top ayırır, 2 xal ayırır Azərreyli. İkinci görüşdə qələbələn. Tomkom servisi yerinə yetəcək. Mozart anda servisləri həm ki təhlükəli aldı. Səmədova. Və hücum xəyalı alınır. Hesab bərabərləşir 13-13. Vuakaye. Yuk. Səmədova. Liza zərbəsi, blok, yenə də Kingdon, 14-13.
set ve maç bol. Kingdom. Beyaz Ali'ye var mı? Hoştayn'a var. Semedova zerbesi. Düşmedi top. Hücum şansı. Tomkom. Duke. Aşırma zerbe alınmış. Hoştayn'a. Semedova zerbesi. Blok. Top oyundadır. Ana zerbesi ve yine de blok. 15. Hala Real kazanır. Adina Bayramova kazandı blokta 15. halı ve ümumi hesabı 2-0 edir. 25-16, 23-25, 25-23, 22-25 ve son sette 15-13. Azerrail komandası Telekom'u mağlubiyeti uğradı tiebreak'te ve hem 3. yarı uğrunda görüşte hem de bu görüşte, final görüşünde hesabı artık 2-0'dır. Biz de sizinle sağollaşırız. Reportajı sizin için Cavşeliyev şahitli. Sağ olun.